Tamam dostlar, bugün sizinle budur başlayalım. Sabun getirmedim ama lazım değil. Mayıs'ta da öyle kalmıyor. Sonra alabiliyor tepkisiniz. Duyuyor, onu da bakıştırmışım. Mayıs'ta da öyle kalmıyor. Ay da oldu. Bu da dostlar, sağ olun, sağlamak Две минуты до kalın. подачи. Благодаря совершенству технологий. Sağ olun dostlar, sağlamak kalın. Xahiş edirəm, beğeni atmağı və abunə olmağı unutmayın. Sizinlə dərhal tez-tez yeni videolar çəkəcəyim. Sağ olun, salamat qalın dostlar. Like atmağı və abunə olmağı unutmayın.